Fatihə surəsinə fikir versiniz, görərsiniz ki, Fatihə surəsi iki hissədən ibarətdir. Birinci hissəsi Allaha məxsusdur, ikinci hissəsi isə insanın, əbdin, qulun hacətinə, ehtiyaclarına bağlıdır. Məsələn, birinci hissəsi Bismillahirrahmanirrahim, Allaha bağlıdır. Rəhman və Rəhim Allahın adı ilə. Elhamdülillahi Rəbbil aləmin. Həmd, bütün həmd Allaha məxsusdur, aləmlərin Rəbbidir, Ər-Rəhmanirrahim. Rəhmandır, Rəhimdir, Maliki Yevmiddin, qiyamət gününün sahibidir, malikidir. Fikir verirsiniz, bu Allaha bağlıdır. İyyəkə nə'budu və iyyəkə nəstəin. Yalnız sənə ibadət edirik, yalnız səndən kömək istəyirik. İhdinə sıratəl müstəqim. Bizi doğru yola, bizim ehtiyacımız başladı. Bura qədər Allahı tərif edirdi, Allahı səna edirdi, Allahı həmd edirdi. Allaha məxsus olan hissə idi birinci hissəsi. Amma elə ki, ihdinə sıratəl müstəqim, hə, ilahi bizi doğru yola hidayət elə, sıratəl-ləzinə ənəmtə əleyhim, o kəslərin yoluna ki, onlara neymət vermişsən və o kəslərin yoluna, ki, yoluna hidayət eləmə ki, onlara qəzəblənmişsən və onlar azğınlardandır. Yəni, bizi qəzəblənmiş və azğınların yolundan uzaq elə, bizi neymət verdiyin kəslərin yoluna hidayət elə. Deməli, Fatihə surəsinin birinci hissəsi Allaha məxsusdur, ikinci hissəsi isə bəndiyə, əbdə, insana, bizə və bizim ehtiyaclarımıza məxsusdur, bizim istəklərimizdir. Peyğəmbər sələvatullah əleyh və aleyh bu mənada buyurur. Buyurur ki, qaləllahu əzzə və cəl, Allah Taala buyurdu, qəssəmtu fatihətəl kitab beyni və beyni əbdi. Allah Taala buyurdu ki, mən Fatihə surəsin özümlə yaratdığım qulun arasında böldüm. Qəssəmtu fatihətəl kitab beyni və beynə əbdi. Öz əbdim, qulumun arası ilə öz aramda böldüm Fatihə. Yəni, yarısı onun, yarısı. Yarı deyəndə üçməndə ora, tən yarı. Yəni, bir hissəsi onun, bir hissəsi mənim özümə məxsusdur. Fənisfuha li, yarısı mənim və nisfuha li əbdi. Yarısı isə mənim qulumundur. Və li əbdi masəəl. Yəni, qulumun və qulumun istədikləri, ehtiyaclarıdır. İzə qaləl əbd. Peyğəmbər sallallahu buyurur Allah Taala'dan. İzə qaləl əbd elə ki qul bəndə deyir Bismillahirrahmanirrahim. Ha, biz bunları da duymuruq. Biz Bismillahirrahmanirrahim deyirik. Elhamdülillahi Rəbbil aləmin deyirik. Amma Allahdan bizə nə nida gəlir, biz onu eşitmirik. Peyğəmbər sallallahu əleyhi və aleyh Rəbbimizdən bizə xəbər verir. Deyir elə ki insan deyər Bismillahirrahmanirrahim. Qaləllahu cəllə cəlaluh, Allah Taala deyər, bədə əbdi bi ismi, mənim qulum mənim adımla başladı. Və haqqə əleyyə ən utəmmimə ləhu umurə. Və mənim boynumda haqq oldu ki, onun işlərini tamamlayım. Bismillahirrahmanirrahimlə ki, başladın hər işə, Allah Taala buyurar mələklərə ki, bu abəndən, bu qulum mənim adımla başladı və o zaman mən də onun köməkçisi olacam ki, qoy işi axıra qədər tamamlasın. Və o barikə ləhu fi əhvali və onu bütün hallarda mübarək eləyim. Allah deyir, bu mənə sanki haqq oldu, vacib oldu ki, ona kömək eləyim. Əlbəttə, bu lütfdür Allahdan. Nəinki, əstəğfirullah, biz deyəndə ki, Allaha vacib oldu filan, kimsə ona vacib nəsə eləyə bilər. Əstəğfirullah, nəuzubillah. Sadəcə Allahın lütfi, rəhməti, mərhəməti bunu tələb edir ki, o da cavabını bu cür versin. Yaxşı, bu bismillah. Fəizə qalə əlhamdülillahi rəbbil aləmin. Elə ki, qul bəndə desə ki, əlhamdülillahi rəbbil aləmin. Qalə Allahı cəllə cəlalıq. Allah Teala buyurar, həmədəni əbdi. Mənim qulum mənə həmd etdi, şükür etdi. Və əlimə ənnən ni'məlləti ləhu min indi. Və bilir onun qarşısında olan neymətlər, ona verilən neymətlər məndəndir. Və ənnəl bəlayəlləti dəfəətu ənhu fəbitatavvili. Və mənim bəndən başa düşdü ki, bütün bəlalar ki, onu uzaqlaşdırmışam, mən eləmişam, Allah deyir. Mənim qüdrətimlə olub, bunu ki, mənim əbdim başa düşüb mənə həmd edir, biz həmdi nə vaxt edirik? Ya bir bəla uzaq olanda deyirik, əlhamdülillah. Ya bir neymət yetişəndə deyirik, əlhamdülillah. Allah deyir, mənim bu qulum ki, mənə həmd etdi və bildi ki, bu neymətlər məndəndir və bildi ki, bu bəlaları mən dəf eləmişəm. Hə? Nədir mükafatın? Uşhidukum. Allah mələklərə deyəcək, siz şahid olun. Mən sizi şahid tuturam.
enni azifu lehu ila ni'amid dunya ni'amel ahire. Mən ona bu dünya nimətlərinə, dünya ahirət nimətlərini də əvəz eləyəcəm. O ki, dünya nimətlərində mənə həmd elədi, mən ahirət nimətini də ona əlavə verəcəm. Və ədfəu anhu bəlayəl ahirə, kəmə dəfəətu anhu bəlaəd dünya. Necə ki, ondan dünyada bəlanı uzaqlaşdırdım, o mənə həmd elədi, ahirətdə də bəla və çətinliyi uzaqlaşdıracam ondan. Bu da əlhamdülillah Rəbbil aləminin mükafatı. Hələ oxumasınla. Və izə qalə ər-rəhmanı rəhim. Peyğəmbər s.ə.v. buyurdu ki, əgər əbd, qul, biz, bəndə, insan desə ki, ər-rəhmanı rəhim, yəni üçüncü ayəni desə, qalə Allahü cəllə cəlalıq, Allah-u Teala buyuracaq, şəhidəli əbdi ənni rəhmanı rəhim. Mələklərə Allah-u Teala buyurur ki, mənim bəndəm şahid oldu ki, mən rəhman rəhiməm. Yəni, mənim rəhmət sifətimi dilinə aldı. Mənim rəhmət olduğumu, rəhmli olduğumu qəbul elədi. Uşhidukum, mələklər şahid olun, ləuvəffirənnə min rəhməti xəzzəh. Mən ona öz rəhmətimdən pay verəcəm. Və ləəzzilənnə min ətai nəsibə. Və onun rəhmətimdən olan payın artıq eləyəcəm. Yəni, rəhmətim ona daha çox şamil olur. Fəizə qalə maliki yevmiddin. Elə ki, əb desə ki, maliki yevmiddin, dördüncü ayəni desə. Yorulmursunuz belə? Yorulmursunuz. Bir salavat duyun inşallah. Allahümme səlli ala Muhammed və ali Muhammed. Adam ləzzət aparır, yəni yorulmaq istəyir. Mənə yadıma düşmür, mənə sizin yadınıza düşür yoxsa. Elə ki, əb deyir ki, maliki yevmiddin, qalə Allah. Allah Teala buyurur. Uşhidukum, mələklərə de şahid olun. Kəmə iqtərəfə bi ənni ənə maliki yevmiddin. Mənim bu qulum ki, etiraf elədi, mənəm din gününün sahibi, qiyamət gününün maliki, lə usəhilənnə yevməl hesabi hesabə. Mən qiyamət günü onun hesabını yüngül eləyəcəm. Asan eləyəcəm. Çünki o qəbul eləyib mənim sahibliyimi. Və lə ətəqəbbələnnə həsənatih. Və lə ətəcavəzənnə ən səyyəti. Və onun bütün yaxşı əməllərini qəbul edəcəm qiyamət günü, bütün pisliklərini də bağışlayacaq. Fə izə qalə iyyəkə nə'budu. Elə ki, əbd desə ki, iyyəkə nə'budu. Beşinci ayənin birinci hissəsi. Qalə Allahü əzzə və cəl. Allah-u Teala buyurur. Sədəqə əbdi. Mənim bəndəm doğru deyir. İyyəyə yə'budu. Mənə ibadət edir. Uşhidukum. Mələklər şahid olun. لَأُثِيبَنَّهُ عَلَى عِبَادَتِهِ ثَوَابًا Mən bunun bu ibadətinə elə savab verəcəm. يَغْبِتُهُ كُلُّ مَنْ خَالَفَهُ فِي عِبَادَتِهِ لِي Bütün onun ibadətinə görə ona müxalif olanlar var, onlar qibdə eləyəcəklər onun savabını, məqamını. Allah deyir, elə bir məqam verəcəm, sən ki, yəkə nə'budu dedin, mənə ibadət eləməyi dedin, axı ibadətə görə müxalif olanlar var. Allah-u Teala deyir ki, o müxalif olanlar elə məqam verəcəm ibadət edənə, o müxalif olanlar qibdə eləyəcəklər. Fə izə qalə iyyəkə nəstəyin. Elə ki, bəndə desə iyyəkə nəstəyin. Qalə Allah-u Teala. Allah-u Teala buyurar, bi istəana əbdi, məndən kömək istədik əbdim. İyyəkə nəstəyin, yəni yalnız səndən kömək istəyir ya Allah. Bi istəana əbdi, mənim bəndən məndən kömək istədi. Və iləyyə iltəcəə və mənə sığındı. Uşhidukum, mələklər şahid olun. Ləu'iyyənnəhu alə əmri. Və mən ona bu işində kömək eləyəcəm. Çünki o məni kömək məndən istəyib, məni köməyə çağırıb. Mən onun işinə kömək eləyəcəm. Və ləu'iyyənnəhu fi şədaidihi. Və çətinliklərində ona köməkçi olacam. Və ləaxudənnə biyədihi yəvmə nəvaibi. Möhtac olduğu günlərdə onun əlindən yapışacaq. Allah yapışacaq əlindən. İyyəkə nəstəyin deyib, dediyin zaman. Fə izə qalə ihtinə sıratəl müstəqim ilə axiri surə. Elə ki, ihtinə sıratəl müstəqim ta axıra qədər sıratəl ləzinən əmtə aleyhim qayrin məqdubə aleyhim vələddalin. Axıra kimi ihtinədən başlamış, axıra kimi dedi, bəndə. Qalə Allahü Əzzə və Cəl, Allah-u Teala buyuracaq, həzə li'əbdi, bu mənim artıq bəndəmə aiddir, quluma aiddir. Fikir ver, bura qədər Allahı vəsf edirdin, Allah hər sözü və mükafat verirdi. Amma indi ehdinə, özün üçün istəmirsən, Allah-u Teala deyir ki, bu hissə mənim qulum üçündür və li'əbdi masəəl. Və
Ve kulumun da istediğini ona veririm. Ve qad istecabtu li abdi. Ve mən öz kuluma müstecab ederim. Ve a'taytuhu ma ammal. Ve amantuhu mimma minhu vecir. Neden korkursa onu korkudan onu amanda saxlayarım. Bu okuduğum hadis Uyun-i Ekbar-ı Rıza, İmam Rıza Aleyhisselam'ın hadislerinden ibaret. Uyun-i Ekbar-ı Rıza kitabı var. Elbette o demek diyor. Orada ancak İmam Rıza'nın hadislerdi. Sadece İmam Rıza Aleyhisselam kah özü, kah atası İmam Musa-i Kazım'dan, kah İmam Sadık'dan, kah da Ceddi Resulullah'tan nəqlelediği hadislerdi. Bu hadis de onun Ceddi Resulullah'tan nəqlelediği hadislerdi. Birinci cildi, sayfa 300. sayfada Uyun-i Ekbar-ı Rıza kitabında hemen bu hadis mövcud. Deməli bu bir ortada bir təfsirin ortasında bir hədis oxudum Fatiha surəsi ilə bağlı ki, hətta hər birimiz arxayın olaq ki, Fatiha surəsinin hər bir oxuduğumuz ayəsinə istər namazda olsun, istər qeyri namazda olsun, hər vaxtı Fatiha surəsini oxumağın doğrudan da Allah tərəfindən bu cür layiqli mükafatı var, layiqli cavabı var inşallah. Amma Maliki Yevmiddin 4. ayet. Bu Maliki Yevmiddin ayesi iki cür okunur. Maliki Yevmiddin de okuyorlar bunu, Maliki Yevmiddin de okuyorlar. Yani daha dakik de söyleyeyim. Maliki Yevmiddin, Maliki Yevmiddin. Yani bir var ma, biz de diyoruz Malik, bir var Melik. Malik sözüyle ki, Arap sözleri de ama Azerbaycan dilinde biz işlediyoruz. Diyoruz Azerbaycan sözü. Malik, Melik. Flankas bu evin malikidir. Filan kəs məlikdir. Fərqləri var da, yoxdur fərqləri. Məlik yəni padişah, yəni şah. Məlik odur. Malik isə sahib. Malik hər hansı mülkün sahibinə deyilir, malik. Həmən bu ayə iki cür oxunur. Məliki Yevmiddin də oxunulur, Məliki Yevmiddin də oxunulur. Yəni Allah, birində tərcümə olur ki, Allah qiyamət gününün, din gününün malik.